Azərbaycan əsilli Türkiyəli biznesmen Mübariz Mənsumova İstanbul Məhkəməsinin qərarı ilə 5 il müddətində cəza verilib. Məhkəmənin qərarı ilə o, bu müddəti ev dustaqlığında keçirəcək. Qərara əsasən, Mənsumova elektron qolbaq taxılacaq və bu vasitə ilə onun hərəkəti izlənəcək. Artıq Mübariz Mənsumovun azadlığa çıxdıqdan sonra ilk görüntüləri yayılıb, Show TV olaraq ekskluziv görüntüləri sizə təqdim edirik. Türkiyəyə Mübariz Mənsumovu dəstəkləməyə gedən sənət adamları arasında Kənan MM-i də misal göstərə bilərik. Kənan MM, Mübariz Mənsumov azadlığa çıxdıqdan sonra sevincini göz yaşları ilə qeyd edib. Azərbaycan! Mübariz bəy azadlıqda! Mübariz bəy azadlıqda! Mübariz! Mübariz! Yaşasın böyükler! Mübariz! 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 Mübarizi dəstəkləyənlər mübariz insanlar. Var olan. Mübarizin halal xoş olsun. Azərbaycan bütün oğulların anlaşsın. Bizdən gurur duyduk. Bugün 5 Mart mübarizlər günüdür. Bundan sonra mübariz daha büyük olacaq. Gələn ayaqlarınız var olsun. Azərbaycan. Mübariz bəy azadlıqda.